Vətən müharibəsində şücaət göstərərək torpaqlarımızı işğaldan azad etmiş qazilər müalicə və reabilitasiya dövrü keçir. Onların bir qismi ilə Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının reabilitasiya mərkəzində görüşdük. Füzuli rayonu istiqamətində gedən döyüşlərdə ayağından yaralanmış və sol qolunu itirmiş qazimiz Elnur Əkbərov üçün ən böyük məlhəm və motivasiya qələbənin qazanılmasıdır. Yaralandıqda dərhal döyüş meydanından təxliyə edildik. Sanitar həkimlərimizin göstərdiyi diqqət nəticəsində biz döyüş meydanında çox da qalmadıq. Dərhal bizi Füzuli rayonunda yerləşən qospitala, Əhmədbəlidə yerləşən qospitala çatdırdılar. Yəni, bütün tibbi cəhətdən göstərilən diqqət bizə dərhal və yerində mümkün olan nə varsa etdilər. İndi isə hal-hazırda mən təhsil aldığım Bədən Tərbiyəsi və İdman Akademiyasının reabilitasiya mərkəzində reabilitasiya görürəm ayağımdan bağlı. Artıq 5 və ya 6-cı seansdır. Gəldiyim gündən indiki gündə çox ciddi irəliləyişlər var. Elnur kimi Mirrəhim Əhmədov da ağır və şərəfli döyüş yolu keçib. Vətən uğrunda sağ gözünün nurunu itirmiş Mirrəhim yaralı vəziyyətdə də döyüşməyə davam edib. Qaldım döyüşməyə çalışdım, yəni yaxşı idim. Bir dənə sadəcə gözümün birini görmədiyimi bilirdim. Amma ayaq üstə dura bilirdim. Qolumdan da bir ağır hiss eləmirdim, sadəcə qanadığını gördüm. Yaralanandan sonra da əynimdə ki, kiteli çıxardım, cırdım, o qoluma bağladım yuxarı hissədən ki, çox qan axımı olmasın. Elə davam elədim döyüşə bir müddət, sonradan gördüm ki, qolum qalxmır. Məsələn, mənlə bir yerdə döyüşdə olan Elnurun özü, ayağı əvvəlki kimi deyil, əvvəl çəliyimi deyək, çəliylə gəzirdi, amma bugün sərbəst ayaq üstə dura bilir. Bizə, məsəl üçün, gələndən sonra döyüşdən hərbi qospitalda, qospitalın şöbə rəisi, nə bilim, ümumiyyətlə qospitalın rəisi bizlə danışanda deyirdi, mənlə danışanda daha doğrusu bir dəfə demişdi ki, siz bizim qəhrəmanlarımızsınız demişdi. Buna bizim İdman Akademiyasının həkim heyəti də daxildir və bütün hərbi həkimlərimiz, əziyyət keçən hərbi həkimlərimiz, əsl qəhrəman xalq üçün bəlkə də bizik, amma bizim üçün o həkim heyətidir. Həqiqətən də onlar bizim qəhrəmanımızdır. Bədən Tərbiyəsi və İdman Akademiyasında çalışan heyətin ən ümdə arzusu bura gələn qazilərimizi sağlam evlərinə qaytarmaqdır. Bizdə akademiyanın nəzdində ingilis dilli proqram açılmışdı idman tibbi və reabilitasiya həkimləri üçün və onların məzunları bu günləri bizlə bir yerdə bizim təşəbbüsümüzlə deməli, könüllü olaraq burada çalışırlar və yaralı zabit və əskərlərə biz burada reabilitasiya keçiririk. Yaxşı nəticələr də var. Biz çox şadıq ki, biz bir balaca heç olmasa nə iləsə kömək eləyirik onlara. İnanırıq ki, yaralı qazilərimiz qısa müddətdə sağlamlıqlarına qovuşacaqlar. Biz isə onlar üçün əlimizdən gələnin ən yaxşısını etməliyik. Ən az ona görə ki, hər birimizin bu qəhrəmanlara can borcumuz var.